bizim öz şəhidlərimiz canlarından keçdilər, qanlarından keçdilər ki biz bu gün rahat yaşayırıqsa onlara borçluyuq. Və o o şəhidlərimizin də qanı bizə əmanətdir. Biz bu bu torpaqlarda yaşayırıqsa o şəhidlərə borçluyuq və onların da qanı bizə hər bir belə vətəndaş olaraq, hər bir vətəndaş olaraq hər birimizə də əmanətdir. zeru u omonatlari xayonat ilamya